Investas investisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında dolların qiymətləri, açıqlanan son mənfi fundamental göstəricilər, eləcə də Fed sədri ətrafında trading qalmaqalının böyüməsi fonunda geriləyib. Lakin sərt monetar siyasət proqnozlarını riskləri üstələcəyi təqdirdə dollar indeksi yenidən yüksələ bilər. 1.1670 hədlərində müqamətlə qarşılaşan avro dolları cütlüyü bir qədər geriləyib. Təhlillərə əsasən qiymət 1.1635 hədinin altına düşsə, enişlər 1.1615 və 1.1580 hədlərinə qədər davam edə bilər. Funt dollar cütlüyünün qrafikinə H1-də nəzər yetirdikdə qiymətlərin uzlaşdığını şahid oluruq. Əgər qiymət 1.3733 hədinin altına düşsə, növbəti dəstək hədləri kimi 1.3670 və 1.3570 hədləri çıxış edir. Qızıl qiymətlərində Fed üzvlərinin faiz dərəcələrinin artırılacağına dair açıqlamaları ilə yanaşı, Bitcoin qiymətlərində rekord artımlar fonunda qeyri-müəyyənlik hökm sürür. Əgər qiymətli metalın bir unsiyaya dəyəri 1778 dolların altına düşsə, enişlər 1771 və 1761 dollar kimi davam edə bilər. Əlavə məlumatlar üçün investas.az/xəbər saytına müraciət edə bilərsiniz. Investas investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.